Salam dəyərli izləyicilər, OTK sınaqlarının izahatı ilə davam elətdiririk. Növbəti sınağımız ikinci sınaqdır. Artıq mövzunun, yəni Azərbaycan 11-15-ci əsrlərə aid olan bir sınaqdır. Başlayırıq birinci sualımıza. Səbəb nəticə əlaqəsinin pozulduğu bəndi müəyyən edin. Şirvanşah Hüseyin üsyan nəticəsində öldürülməsi, Dərbəndilər sülaləsinin Şirvanda hakimiyyətə gəlməsi. Bəli, bu doğrudur. Məsələn, 1382-ci ilə Şəngin ölümü və Dərbəndilər sülaləsinin hakimiyyətə gəlməsi. Bizdə isə yanlış istəyir. Ona görə də A variantı səhvdir. Qızılordu hökmdar Canıbəyin Təbrizə gəlməsi, Hülakilərin Elxanilər dövlətinin süquta uğraması. Düzdür. 1357-ci ildə Qızılordu hökmdar Canıbəy Təbrizə hücum edir. Nəticədə Hülakilər dövləti süqut edir. Teymur şahzadələri arasında çəkişmələrin güclənməsi, Cahanşahın İranın mərkəzi və şərq əyalətlərini ələ keçirməsi ola bilər. Deməli, D variantını burada qeyd edilir ki, Baharlı sülaləsinin son nümayəndəsi Həsən Əlinin hakimiyyətdən uzaqlaşdırması, Bayandırlı sülaləsinin hakimiyyətə gəlməsi doğrudur. Yanlış götürəcəyik. Otluqbeyli döyüşünün baş verməsi, Osmanlı qoşunun Azərbaycan şəhərlərinə daxil olması xeyir. Bu yanlışdır. Deməli, bu C variantı doğru olduğuna görə yanlış götürəcəyik. Yanlış olan isə doğru götürəcəyik. Yəni, sualın doğru cavabı Y variantıdır. İkinci suala baxaraq uyğunluğu müəyyən edin. Şirvanşahlar dövləti 3-cü Məni Cöhür və 1-ci Axsitana aid olan xüsusiyyətləri müəyyən etmək tapşırılır. İraq Səlcuq Sultanı Mahmudun yürüşünə məruz qalıb. 1120-ci ildə yürüşə məruz hakimiyyətə gəldiyinə görə İraq Səlcuq Sultanı Mahmud 1123-cü ildə yürüş elədiyi üçün A-nı doğru götürəcək. Dərbəndilər sülaləsinin təmsilçisi olması xeyr, Kəsanilər sülaləsindəndir. 1027-ci ildə hakimiyyətə gəlmişdir Kəsanilər sülaləsi. 1125-ci ildə Şirvanın tam müstəqilliyin bərpa edilməsi, məsələn 4-cü Davidin ölümündən sonra müstəqilliyin bərpa edib. 1-ci Axsitana aid dövlətin yaradılması xeyr, Heysam ibn Xalid dövləti yaradı. Paytaxtın Şamaxıdan Bakıya köçürməsi bəli, zəlzələ ilə əlaqədar olaraq 1192-ci ildə Bakıya köçürülüb, B uyğundur. Qızılordu dövlətinin hücumuna məruz qalmayıb, ona görə də C, çünki 1-ci Axsitanın dövründə Qızılordu dövləti heç mövcud deyildi. Çünki 12-ci əsrin 40-cı illərində 1-ci Axsitan hakimiyyətə deyildi. Ona görə də 1-də AC, 2-də B uyğun cavabımız Y variantında göstərilir. Növbəti 3-cü suala baxaq. 15-ci əsrdə Azərbaycanda istehsal edilən məhsula görə alınan və əsas olan suvarma suyu ilə istifadəyə görə kəndlərdən alınan və maldarların otlaqlarından istifadəyə görə ödədikləri vergi növlərinin cədvələ uyğun qeyd edin. Məsələn, burada deyir ki, suvarma suyu ilə istifadəyə görə bəhrədir. Yəni, burada suvarma suyu ilə istifadəyə görə kəndlərdən alınan maldarlardan Çoban bəyi, deməli, 15-ci əsrdən söhbət gedir. Təbii ki, silah bahası ola bilməz, Səlcuqlara aid olan vergidir. Malcəhət məhsuldan alınan vergidir. Deməli, məhsula görə alınan malcəhətdir. Suvarma suyuna görə bəhrədir. Otlaqlara görə Çoban bəyidir. Deməli, birincidə olmalıdır malcəhət məhsula görə. İkinci bəhrə sudan istifadəyə görə. Üçüncü otlaqlara görə Çoban bəyi. Deməli, 3 rəqəm göstərmiş. 3 rəqəmi göstərmiş sırada doğru variant verilib. Ona görə də Y variantı uyğun cavabdır. 4-cü sualda verilənlər arasında hansı dövlətə aid olan məlumat yoxdur? Paytaxtın marağı Təbriz Sultaniyə, bu Hülakilərdir. A uyğun olmaz. Ərazisi 11-ci əsrin 20-ci illərində Oğuzlar məskunlaşır. Məsələn, 1028-də Rəvvadilərdir. C uyğun deyil. Slavyanların 944-cü il Bərdəyə qarətçi yürüyüşü baş vermişdir. Bu Salarilər dövründə idi. Ona görə də Y uyğun olmaz. 11-ci əsrin 60-cı illərində Alanların hücumuna qarşı, məsələn, 1062-ci ildə bu Şədadilər dövləti idi. Əblisi var, Gəncə qala qapılarını inşa elətdirir. Deməli, D də uyğun deyil. Doğru cavabımız B variantı olar. 5-ci sualda Hülakilər dövlətinin mövcudluğu dövrünə uyğun gəlir. Əmir Teymurun Hülakilər dövləti məlumdur ki, 1258-dən 1357-ci ilə qədər mövcud olub. Əmir Teymurun Terek çayı sahilinə döyüşdə Toxtamış xanı məğlub etməsi 1395-dir. Bu düşmür. Çormaqon Noyonun başçılığı ilə Monqolların Azərbaycan hücumu 1231-də aid olduğuna görə B də uyğun deyil. Əlincə qalasının Əmir Teymur tərəfindən tutulması 1400-cü ildə, bu da düşmür.
Subutay və Cəbənin başçılığı Monqolların Azərbaycan hücumu 1220 olduğuna görə düşmür. Deməli, Y. Məhəmməd Olcaytunun mərkəzi hakimiyyəti daha da qüvvətləndirməsi. Bəli, Qazan xandan sonra 1304-cü ildə hakimiyyətə gəlmişdir. Bu uyğunluğa aiddir. Deməli, Y. uyğun cavabdır. Növbəti suala baxaq. Hadisələrdən hansının yerini dəyişdirdikcə Şirvanşahlar dövlətinin aid xronoloji ardıcıl düzgün alınar? Şirvanşah 1-ci Fəriburcun Səlcuq Sultanı ali hakimiyyətini qəbul etməsi 1066. Şirvanşahlar dövlətinin paytaxtının Bakıya köçürməsi 1192. Şeyx 1-ci İbrahim Şirvanda hakimiyyəti olması 1382. 1-ci İbrahimin Təbrizə daxil olması 1406. 1-ci İbrahim Qara Yusifə məğlub olması isə 1412-ci ilə aiddir. Deməli, burada baxanda biz burada görürük ki 1066, 1192, 1382, 1406, 1412 hadisələr hansı yerini dəyişdir? Şirvanşahlar dövlətinə aid xronoloji ardıcıllıq düzgün alınar. Şirvanşahlar dövlət paytaxtının Şamaxıya köçürməsi 1192. İbrahimin Şirvanda şaha elan olması 1-ci İbrahimin yenidən baxaq diqqətlə. 1-ci İbrahimin Qara Yusifə məğlub olması, Şirvanşah 1-ci Fəriburcun Səlcuq Sultanı ali hakimiyyətini qəbul etməsi 1066. Paytaxtın Şamaxıya köçürülməsi, Şamaxıya köçürülməsi deyirik, 918 olmalıdır. Bu 1066. 66. Bu da 918. Deməli, qalanları, məsələn, Şirvanşah 1-ci İbrahimin Şirvanşaha elan olması 1382, 1-ci İbrahimin Təbrizə daxil olması 1406, 1-ci İbrahimin Qara Yusifə məğlub olması isə 1412-dir. Deməli, 1 ilə 2-nin yerini dəyişsə düzgün xronoloji ardıcıl qalanlar A variantı uyğundur. 7-ci sualda memarlıq abidələrinin inşa edilməsinin xronoloji ardıcılı müəyyən edin. Bərdə türbəsi 13-cü əsr, Naxçıvanda Əlincə qalası 9-cu əsr, Marağadakı Göy Günbəz türbəsi 12-ci əsr, Təbrizə Qeysəriyyə bazarı 15-ci əsr. Deməli, əvvəlcə olmalıdır 2, sonra 3 olmalıdır, 3 olmalıdır, 2, 3, 1, 4 olmalıdır. 2, 3, 1, 4 doğru cavabımız A variantında göstərilib. 8-ci sualda Hülakülər dövlətinin 14-cü əsr tarixinə aiddir. Məhəmməd Olcaytunun hakimiyyətə gəlməsi, bəli. 1304-də hakimiyyətə gəlib, 1 var. Dövlətin yaranması, Hülakülər dövləti 1258-də yaranıb, 2 olmaz. Əmir Çobanın dövləti idarə etməsi, bu da düşür. Yəni, Əbu Saidin dövründə idi. O da düşür. Deməli, 3 var. Qızıl Ordu dövləti ilə mübarizənin başlanması. Qızıl Ordu dövlətinin hələ Hülakü xan dövründə də var idi. Qazan xanın fərmanı ilə kəndlərin bir yerdən başqa yerə köç etməsinin qadağan edilməsi 1303-cü ildə olduğuna görə 5 də uyğundur. Deməli, 1, 3, 5 doğru cavabımız Y variantında göstərilib. 5-ci sual baxdıq və 6-cı deməli 5-ci sual baxdıq. Daha doğrusu 8-ci suala baxmışıq. Deməli 8, 9-cu suala baxırıq. Deməli, daha gec olmuşdur. Şeyx Üveysin Şirvanşahlar dövlətinin tabe etməsi, Şeyx Üveysin Şirvanşahlar dövləti üzrə tabe etməsi 1367. Gəncədə Usta Bəndərin başçılığı üsyan, deməli 1231. Ağsunqurlar dövlətinin süqut etməsi 1227. Azərbaycan Monqollar tərəfindən işğalının başa çatılması 1239. Şirvanşah 1-ci İbrahimin Təbrizə daxil olması 1406. Daha gec baş verdiyini qeyd eləsək, Y variantı daha sonradan olub. 10-cu suala baxırıq. Hülakülər dövlətinin 13 və 14-cü əsr tarixinə aid baş vermiş oxşar hadisələr. Osmanlı dövləti ilə toqquşmalar. Hülakülər dövləti Osmanlı ilə heç bir toqquşma baş verməyib. Qızıl Ordu dövləti ilə mübarizə aparması olub. Məsələn, 13-cü əsrdə Əbu Səidin dövründə də olub. Ondan əvvəl də Hülakü xan dövründə də olub. Demək ki, var. Azərbaycan torpaqlarının hökmranlıq etməsi, bəli, bu da uyğundur. Azərbaycanda hökmranlıq eləyiblər. Cəlalilər dövlətinin yürüşlərinə məruz qalması. Xeyr, Cəlalilər dövləti 1340-cı ildə yaranıb. Yürüşləri sonraki illərə aid. Deməli, 2 ilə 3 uyğun cavabdır. 2 ilə 3, deməli, Y variantı, C variantı uyğun olar. 11-ci suala baxırıq. Hadisə nəticə əlaqələrin doğru göstərdiyi variantı müəyyən edin. Cəlaləddinin təyin etdiyi canişinlərin Azərbaycanın talanması, 1231-ci ildə Səndikar Bəndərin başçılığı üsyanı baş verməsi. 1 var.
Qızıl xanı Canıbəyin Təbrizə gəlməsi Hülakülər dövlətinin varlığına sona çatması 2 doğrudur. Əlincə qalasının Əmir Teymur tərəfindən tutulması Azərbaycan bütövlüyü Çingiz xanın qurduğu dövlətin tərkibində axınır. Əmir Teymur deyir, burada Çingiz xan deyirsə uyğunluq pozulur. Qızılordu hökmdarı Toxtamış xanın Azərbaycana yük etməsi Şirvanşahlar dövlətinin süquta uğraması. Xeyr, Səfəvilər tərəfindən süquta uğradı. 1-2 A variantında uyğun göstərilib. 11-ə baxdıq və deməli 11 və 12-ci suala baxaq. Sxemi tamamlayın. 15-ci əsrdə hakimiyyəti olmuş Bayandurlu hökmdarları Şeyx Heydərin öldürdüyü döyüşdə iştirak etmişdir. Təbii ki, bu Şirvanşahlarla demək Yaqub Paşanın Birləşmiş Qüvvələri dövründədir. Təbii ki, Yaqub Paşa haidi. Atasının Şirvanla dostluq siyasətini davam etmişdi. Bir var idi, bir var. Əhpər sazişi onun dövründə olmayıb. Sultan Muradla Əlvənd Mirzə arasındadır. 3. Digər hökmdarların müqayisədə daha çox soyurqal paylamışdı. Bu Rüstəm padşahı idi. Deməli, yanlışdır. Hakimiyyət dövründə ölkə ərazinin nisbi sabitliyi hökmranlığı sürmüşdür. Düzdür. 4 də var. Şeyx Cüneydin öldürdüyü döyüşdə iştirak edilmişdir. Xeyr, Şeyx Cüneyddə Cahanşah olub və Fərrux Yasar arasında olan hadisədir. 1-4 deməli uyğun cavabımız B variantıdır. 13-cü sualda Şirvanşahlar Cəlalilər dövlətləri və Şəki hakimliyinə aid ümumi cəhətdir. Osmanlı dövləti ilə mübarizə aparması. Şirvanşahlar, Cəlalilər və Şəki hakimliyi. Osmanlı ilə Şirvanşahlar mübarizə aparıb deyək ki, digərlərini hesab eləmək olmaz. Eyni əsrdə yaranmaları. Xeyr, Şirvanşahlar dövləti 9-cu əsrdə yaranıb. Cəlalilər deyək ki, 14-cü və Şəki hakimliyi 9-cu əsrdə yaranıb. Uyğunluq pozulur. Deməli, B də uyğun deyil. Monqolların Azərbaycanın 2-ci yürüş zamanı süqut etmələri. Xeyr. Səfəvilər dövründə Şirvanşahlar Şəki hakimliyi süqut edib, Cəlalilər isə deməli Qaraqoyunlular tərəfindən süquta uğradılıb. Osmanlı dövləti ilə müttəfiq olmaları, bunu da uyğun götürmək olmaz. Yəni Osmanlı dövləti ilə müttəfiq olması aid deyil. Teymurlərlə mübarizə aparılıb. Məsələn, Şəki hakimliyi Seyid Əli, Cəlalili Sultan Əhməd, Şirvanşah deyək ki, 1-ci İbrahim həm müttəfiq olub, həm mübarizə aparıb. Uyğun cavabımız E variantında göstərilir. 14-cü suala baxırıq. Uyğunluq müəyyən Tiflis müsəlman əmirliyinin ləğv olunması 1122-ci ildə Didiqori vuruşmasına əsasən idi. Deməli, sonra Teymurlərin Azərbaycan torpağına hakimiyyət üzrə qoyması Sədri döyüşündədir. Qaraqoyunlu Baharlı dövlətin tənəzzülün sürətlənməsi isə Muş döyüşündən sonra baş verib. Deməli, uyğun cavabımız D variantı baş verir. D variantına doğrudur. 14-cü suala baxdıq. 15-ci suala baxırıq. Ağqoyunlu Bayandur hökmdarları Yaqub Paşa, Sultan Yaqub, Rüstəm Gödək Əhməd bir sıra ərazilərdə islahatlar keçirdi. 20 yaxın vergini ləğv elədi. Bu Gödək Əhməddir. A gedəcək Gödək Əhməd. Burada 1, 2, 3 yazıb uyğunlaşdıraq. Deməli, A bəndi gedəcək Gödək Əhmədə. Əhpər sazişinin bağlanmasına iştirak etdi. Bunlardan heç biri uyğun deyil. Çoxlu soyurqal payladı. Rüstəm Padşah ən çox soyurqal paylamağı ilə tanınır. C bəndi gedəcək 2-yə. Qısa müddətdə 1497-ci hakimiyyətə gəldi. Gödək Əhməddir. D bəndi gedəcək 3-ə. Şeyx Heydərlə mübarizə Fərrux Yasara köməkli etdi. Yaqub Padşahdır. Y bəndi gedəcək 1. Deməli, 1 də Y, 2 də C. 1 də Y, 2 də C, 3 də A-dır. Doğru cavabımız D variantında göstərilib. 16-cı sualda məntiqi acığı tamamlayın. Monqolların Gəncə, Bərdə, Beyləqan və Şabran şəhərlərini tutub qarət etdilər. 1239-cu Monqollar Dərbənd qalasında tutdular. Bu nəticəsində Azərbaycanın işğalının tamamilə başa çatdırıldı. Doğru cavabımız B variantında göstərilib. Növbəti 17-ci sualda Şirvanşahlar dövlətinin tarixinə aid 14-cü əsrin 80-ci illərinə aid olan hadisələr. Şeyx 1-ci İbrahimin Şirvanşaha elan olması bəli 1382-dədir. Biri uyğun götürəcək. Dərbəndililərin hakimiyyətinin devrilməsi 1538-dir. Hülakilərin üsyan nəticəsində öldürülməsi, Şəngin üsyan nəticəsində öldürülməsi bəli 3 də var idi. 1-3 var. Şeyx Cüneydin Şirvana hücumu 1367 olduğuna görə düşmür. Və Şirvanşah 1-ci İbrahimin Təbrizə axını 1406 olduğuna görə düşmür. Deməli, sualın doğru cavabı 1-3-D variantı uyğun gəlir. 17-ci sualda və 18-ci suala baxaq.
11-ci əsrin 60-cı illəri Böyük Səlcuq dövlətinin və 12-ci əsrin 90-cı illəri Eldənizlər Atabəylər dövlətinin tarixinə aid ümumi cəhət Azərbaycan dövlətinin tərkibinə daxil olması, Eldənizlər dövlətinin 1190-cı illərdə Şirvanşahlar dövləti 11-ci əsrin 60-cı ildə Böyük Səlcuq dövlətinin Atabəylər dövləti tarixinə aid olan ümumi cəhət Böyük Səlcuq Azərbaycanın dövlətinin tərkibinə daxil olması bir var. Sonra dövlətin paytaxtının dəyişdirilməsi. Böyük Səlcuq dövlətinin paytaxtı 60-cı illərdə dəyişmir. 2 yanlışdır. Türk mənşəli sülalə tərəfindən idarə olunması 3 də var, 1-3 var. Hakimiyyətdə yeni hökmdarın gəlməsi 90-cı illərdə. Yeni hökmdar Eldənizlər dövlətində yeni hökmdar olub. Deməli burada da Alparslan gəlibdi hakimiyyətə. 4-ü də götürürük, 4 də olar. Dövlətin süquta uğralması bu dövrə aid deyil. Deməli 2 ilə 5-i aradan götürsək, deməli sualın doğru cavabı 1, 3, 4, yəni B variantı uyğundur. 19-cu suala baxırıq. Uyğunluğu müəyyən edin. Əmir Çoban, Fəzlullah Rəşidəddin, Nizamülmülk və Qızıl Arslana uyğun cəhətləri müəyyən edin. Məsələn, Nizamülmülk Atabəylər dövlətində deyil, 3 yanlışdır. Qızıl Arslan Atabəylər dövlətinə aiddir, düzdür. Fəzlullah Rəşidəddin Hülakilərə aid, doğrudur. 5 var. Deməli, sualın doğru cavabı 4 ilə 5 uyğundur. Əmir Çoban Cəlalilərdə deyil. Yəni 4-5 D variantı uyğundur. 20-ci sualda 1066-cı Səlcuq dövləti tərəfindən tabe edilmiş Azərbaycan dövlətinin paytaxtı Şirvanşahlar dövləti, onun paytaxtı da Şamaxı şəhəri 1192-ci ildə Bakı şəhərinə köçürülüb. Deməli, Şamaxı şəhəri 4 rəqəmli ərazidə. Burada da D variantı uyğundur. 20-ci sualda. Növbəti 21-ci suala baxaq. Xeyli müddət saray müxalifətinə və iri feodal qruplaşmalarına qarşı mübarizə aparmalı oldu. 1190-cı ildə Həmədan döyüşündə İraq Səlcuq Sultanı 3-cü Toğrul məğlub etdi. Onunla birlikdə əsir aldı. Təbii ki, mətndə adı çəkilən hökmdar Məhəmməd Olcaytu ilə ortaq cəhəti. Deməli, bu Qızıl Arslana aiddir. Atabəy Qızıl Arslana. Məhəmməd Olcaytu Qazan xanından sonra hakimiyyətə gəlib. Eyni bir dövlətin hökmdarı olmuşdur, yanlışdır. Qardaşından sonra hakimiyyətə gəlmişdir, 2 var. Eyni əsrdə hakimiyyətdə olmuşdur, bu da yanlışdır. Ölümlərindən sonra feodallar arasında qarşı durmalar olmuşdur, bəli, doğrudur. Deməli, 2 ilə 4 uyğun cavabıdır, burada da C variantı uyğun cavabıdır. 22-ci sualda Təbriz şəhərinin Cəlalilər dövlətinin paytaxtı olduğu dövrə uyğun gəlir. Təbriz şəhəri ümumiyyətlə 1359-dan Cəlalilər dövlətinin paytaxtı olub. Çünki Cəlalilər dövlətinin ilk paytaxtı Bağdad şəhəri olub. 1340-dan, deməli, burada yadda saxlayaq, 1340, 1359-cu ilə qədər, deməli, daha doğrusu 1410-cu ilə qədər, 1410-a qədər, deməli, Cəlalilər dövlətinin paytaxtı Təbriz olub. Qızılordu hökmdarı Canibəyin hakimiyyətə, deməli, bəyin, deməli, yürüşünə məruz qalması, Təbrizə gəlməsi, deməli, 357-ci ilə qədərdirsə, deməli, paytaxt olduğu dövrə 1359-dan, deməli, 1359, 1410-a qədər paytaxtda Təbriz olub. Qızılordu Canibəyin Təbrizə gəlməsi 1357-dir, bu düşmür. Şeyx Həsən Bağdad hakimiyyətə gəlməsi, bu da uyğun gəlməz. Çünki dövlətin əsasını qoyub. Azərbaycan tarixində Çobanilər dövrü 1338-1357-ci ilə qədər Çobanilər dövrü, Hülakilər Elxanlar varlığının sona çatması, bu da uyğun deyil. Deməli, bu da Şirvanın Cəlalilərə tabi edilməsi 1357-dir, düşür burada. 1367 daha doğrusu, 1367-də tabi olub, 1359-1410-cu ilə arasında düşür. Deməli, Y uyğun cavabdır. 23-cü sualda Şirvanşah 1-ci Fəriburz eyni əsrdə baş vermişdir. Şirvanşah 1-ci Fəriburzun Səlcuq Sultanı Ali hakimiyyətini qəbul etməsi 1066. Gürcü hökmdarı 4-cü Davidin Şirvana hücum etməsi 1120-ci illər, deyək ki, eyni əsrdə deyil bunlar. Slavyanların Şamaxını ələ keçirib qarət etməsi
Şamaxını qarət etməz. 1032-33-cü illərdədir. Deməli 1 ilə 3 uyğun gəldi. Eyni əsrdədir. Monqolların Şamaxını ələ keçirib əhalini məhv etməsi 1222, Cərrahlərin Şirvan ərazisini zəbt etməsi. Deməli, Cərrahlərin Şirvan ərazisini zəbt etməsi 14-cü əsr. Bu oldu 14. Monqolların Şamaxını ələ keçirib əhalini məhv etməsi 13. Slavyanların Şamaxını ələ keçirib qarət etməsi 1032-33, deməli 11. Gürcü hökmdarı 4-cü Davidin Şirvana hücum etməsi 12-ci əsr. Bu da 11'dir. Deməli, Fəriburzun Səlcuq Sultanı 1066-11'dir. Deməli, 1 ilə 3 uyğun gəldi. 1 ilə 3 uyğun gəlir. 24-cü sualda Sacilər dövlətindən fərqli olaraq Salarilər dövləti Azərbaycanın şimalında yaranmışdır. Hər ikisi cənubda yaranıb, bir səhvdir. 10-cu əsrdə yaranmışdır. Bəli, 2 var. Azərbaycan torpaqlarını birləşdirmişdir. Hər ikisi birləşdirmişdir. Paytaxtı yalnız Ərdəbil olmuşdur. Uyğundur. 4 var. Azərbaycan cənubunda yaranmışdır. Ortaqdır. Deməli, 2 ilə 4 oldu. Ortaq. 2 ilə 4 ortaq oldu. 24-cü sualda 25'ə baxaq. Doğrusu 25'ə. Xəritədə ulduzla verilmiş şəhərin erkən orta əsrlər tarixinə aid olan xüsusiyyətləri müəyyən edin. Bu Dərbənd şəhəri ərazisi göstərilir. 869-cu ildə hakim oradakı hakim özünü müstəqil elan etmişdi. Bəli, Haşim ibn Suraka Dərbəndli Haşimlər sülaləsi 1 var. 8-ci əsrin ortalarında müstəqil idarə olunurdu. Xeyr, 9-cu əsrin 60-cı illərindən Haşimlər sülaləsindən olub 3 var. 1 ilə 3'dür. Öz müstəqilini 11-ci əsrin sonlarına qoruyub saxlamışdı. Xeyr, bu yanlışdır. Deməli 1 ilə 3 uyğundur. 26-cı sualda hadisələrin xronoloji ardıcılığını müəyyən edin. Şeyx Cüneydin iştirakı ilə Samur çayı sahilində döyüş. Samur çayının sahilində döyüş olub 1460. Şeyx Heydərin iştirakı ilə Şahdağ ətəyində döyüş 1488. Şeyx Səfiyyəddinin Səfiyyə təriqətinin 13-cü əsrə aiddir. Sultanayın iştirakı Şəməsi döyüşü 1494. Deməli olur əvvəlcə 3, 1, 2, 4, 3, 2, 1, 4 olar. Bu cür. 26-cı sualda 27-ci suala baxaq. Şəddadilər dövləti paytaxtı Gəncə olan müstəqil dövlətin əsasının qoyulması 1-ci Ləşkərə aiddir. A bəndi gedəcək 1-ə. Səlcuq dövlətinin müqavilə bağlarına tabe olmuşdu. Təbii Kəblisi var Şabur. B bəndi gedəcək 2-yə. Dəbilin ələ keçirməsi və müstəqil əmri yaradılması isə Məhəmməd ibn Şəddada aiddir. Y bəndi gedəcək 3-ə. Deməli 1-də A, 2-də B, 3-də Y doğru cavab olar.